Bugünkü gün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məktub gəlib ki, sizin əlilliyiniz iyun ayında bitir. Nə tər olur? Mən noyabr ayında mənim komissiyam olurla, 16-sı olurla. Mən iyun ayından bilər. Mən evimin naziri tərəfindən 2011-ci ildə mən ev osurundayım, iyul ayının 12-sindən. Nə səbəbə mən evimi söküb, bu günlə bazımın evində qalıram. Nə səbəbə mən evimi tikmir, mən əlilliyimə xitam verir. Murovdağda vuruşmuşam, ayaqlarımı donatıb özümdə güllə yara salmışam. Afqanistanda da italyanski miniyə düşmüşəm, kontuziya almışam. Nə səbəbə mən iki müharibə əldikmi? Bu rehabilitasiya mərkəzində işləyən həkimlərin mən Afqanistanda və Qarabağda can qoyanda bunlar anadan doğulmuşdu, yoxsa yox. Büyükü gün mənim əlimi mən xitam verirəm. Mən 8 nəfərdən ibarət ailə üzvüm var. Mən noyabrın 16-sından əlimi mən xitam verilibdir. Nə səbəbə? Mən 8 nəfəri necə dolandırım? Mənə deyən barmaqların yumusuna gözünə. Mən onda sağlamlığımı Murovdağda və yaxud da ki, Afqanistanda qoymuşam ki, büyünkü gün mən əlimi əlimdən, Mətənət xanım əlimdən alsın. Eğer rehabilitasiya mərkəzində özünü tanımayan həkimlər mən əlimi əlimdən alsın. Bu hansı tarixə sığışır? Mənim yaşadığım evi iyun ayında gəliblər, söküb dağıdıblar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstəriş verdiyi şirkət tərəfindən. Fərdi evin tikintisi ilə məşğul olan şirkət tərəfindən mənim evimi söküblər, mənim evimin yerini qazıblar, hal-hazırda görünür. Yerini qazıblar, mənim evimin tikilişinə də stop verilib. Mən ailədə 8 nəfərdən ibarət ailə üzvüm. Yaşadığım evdə yaşayırdım. Nazirlik mənə ev tikməyəcəkdi, mənə stop verəcəkdirsə, mən yaşadığım evi niyə dağıdırdı?